Ermenistan tarafı Azerbaycan'ın sınır kenti olan Tovuz'a bir saldırı gerçekleştirmişti. Düşmən ateşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var, yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. O, teş! Əskər və zabitlərimiz qəhrəmanlıq göstərir. Düşmənə sarsıdıcı zərbələr indirir. Bugün Azərbaycan ordusu döyüş meydanında qələbə əldə edir. Çünki biz öz torpağımızda vuruşuruq. Öz torpaqlarımızı azad edirik. Düşməni torpaqlarımızdan qovur. Müzəffər ordumuz sərhəd boyunca, qanadlı şahinlər onlardan uca, kükrəyib hər biri yerindən durar, bizə göz dikəni gözündən durar. Bizim qabağımızda Ermənistan diz çökür. Biz onları elə günə saldıq ki, indi gizlənməyə deşik axtarırlar tapa bilmir. İki qovan kimi qovuruq onları. Azərbaycan əskərinin qabağında heç bir kim heç nə edə bilməz. Biz nə vaxt nəyi edəcəyimizi yaxşı bilirik. Əgər bizə qarşı kənardan aqressiya olarsa, o F-16-ları görəcək. Azərbaycan xalqını təhqir etmək çox baxa başa gəlir sizə. Bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanır. Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində. Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın canavarlı başkomandan, eşk olsun Azərbaycan xalqına. Əziz Şuşa, sən azadsan. Biz qayıtmışıq. Biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Şuşa Mescidinden gelecek güzel görüntüleri bekliyorlar. Bugün Azerbaycanlılar çok mutlu. Rusya Devlet Başkanı Putin de Paşinyan'ın imzalamasıyla birlikte Azerbaycan artık savaşmadan topraklarına kavuşacak. Bunun hesabına imzalayır. Demir yumruğun hesabına. Büyük bir sevinç var. Şehitler ölmez, vatan bölünmez nidalarıyla. Hey, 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 hey
oldu Paşinyan? Yol çekirdin Cebrail'a. Reks eliyirdi. Ne oldu be status? Cehenneme gitti status. Yora gitti status. Yorba yor oldu status. Füzuli bizimdir. Cebrail bizimdir. Zengilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Laçin bizimdir. Kəlbəcər bizimdir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına. Yaşasın Azərbaycan.